Sovetlər dönəmində Rusiyanın Norveçlə sərhəd bölgəsinə yaxın ərazidə geoloqlar quyu qazmağa başladılar. Bu quyu neft çıxarmaq üçün qazılmadığına görə diqqəti cəlb edirdi. Quyunu qazmaqda məqsədlərinin nə olduğu bilinməsə də, ictimaiyyətə elmi məqsədlər üçün olduğu deyilmişdi. Qazma prosesi uzun illər davam etdikdən sonra birdən müəmmalı bir şəkildə dayandırıldı. Amma qazıntının dayanması ilə yanaşı ətrafa müəmmalı xəbərlər yayılmağa başladı. Ən qəribə xəbər isə cəhənnəmdən gələn səslər idi. Bəli, məhz bu səslərin Kola quyusundan gəldiyi deyilir. Hətta bu səslər həmin quyu qazılarkən yazılmış olan səslərdir. Gəlin lap əvvələ gedək, quyunun qazıldığı tarixə nəzər salaq və nə baş verdiyini araşdıraq. Quyu Murmansk vilayətində Nikel kəndindən 15 km şərqdə və Zapolyarny şəhərindən 12 km qərbdə yerləşir. Quyu Baltik qalxanının şimal-şərq hissəsində qədim platformaların bünövrələrinə xas olan filizli Prekember strukturlarının qovşağında qazılmışdır. Kola super dərin quyusu dünyada elmi araşdırma üçün qazılmış ən dərin quyudur. Yəni, bu adla qeydiyyata alınıb. Quyu Sovetlər dönəmində Sovet hökumətinin göstərişi və bir qrup elm adamının da iştirakı ilə 1970-ci ildə qazılmağa başladı. 7000 metr dərinliyə qədər qazma nisbətən sakit keçir. Bu dərinlikdən sonra qazma başlığı daha az davamlı laylı suxurlara daxil olur. Nəticədə qazma triqaya ilə sıxılır və onu qaldırmaq istəyərkən baş hissəsi qopur. Qazma cihazı təmir edildikdən sonra 7000 metr dərinlikdən qazma işləri yenidən bərpa edilir. Belə qəzalar dəfələrlə baş verdiyindən qazma işləri bir neçə il davam edir. Nəhayət 6 iyun 1979-cu ildə quyu əvvəllər bir Trojes neft quyusunun malik olduğu 9583 metrlik rekordu qırır. Kola super dərin quyusunda 16 tədqiqat laboratoriyası işləyirdi. Onlara SSR Geologiya naziri Aleksandr Siderenko şəxsən rəhbərlik edirdi. 1983-cü ildə onlar 12066 metr qazdılar və bu dəfə müəmmalı şəkildə işi müvəqqəti dayandırdılar. 27 sentyabr 1984-cü ildə qazma işləri yenidən davam etdirilir. Onların məqsədi maksimum dərinliyə enmək idi. Qazma işləri daha bir neçə il davam edir. Quyu 1990-cı ilə qədər 12262 metr dərinliyə çatır. Birdən qazma aləti boşluğa düşür və əsl macəra da elə bundan sonra başlayır. Onlar nə baş verdiyini öyrənmək üçün dərinliyə kamera və mikrofon salmaq qərarına gəlirlər. Nəhayət quyuya kamera və mikrofon endirirlər. Birdən quyudan gələn dəhşətli səslər hamını qorxuya salır. Quyudan işgəncə verilən kütləvi insan səsləri gəlirdi. Onları dəhşət bürüyür və nə ilə qarşılaşdıqlarını tam öyrənmək üçün kameranı biraz da dərinə endirirlər. Kamera və mikrofon dərinliyə endikcə səslər daha da vahiməli olmağa başlayır. Onlar quyudan gələn bu tükürpədici səsləri yazırlar. Kamera və mikrofon lap dərinliyə endikdə birdən görüntü və səs tamamilə kəsilir. Onlar təlaşlı bir şəkildə alətləri geri çəkirlər. Baş verənlər həqiqətən də dəhşətli idi. Kamera və mikrofon istidən ərimişdi. Qazma alətinin temperatur cihazı 212 dərəcə istilik olduğunu qeydə almışdı.
Daha betəri isə qazma borusu vasitəsilə yuxarıya şeytana bənzər məxluqun çıxması idi. Onları heyrət bürüyür, nə ilə qarşılaşdığını bilmirlər və baş verənləri təlaşlı bir şəkildə hökumətə xəbər verirlər. Bir qrup hökumət nümayəndəsinin hadisə yerinə gəlməsindən sonra nəhayət 1994-cü ildə qazma işləri birdəfəlik dayandırılır. Xəbərlər ətrafa və mediaya yayılır. Qəzetlər hadisəni cəhənnəm quyusu və ya cəhənnəmdən gələn səslər olaraq dərc edir. Hətta hadisələr Amerikada bir televiziya verilişində də yayımlanır. Bu hadisə haqqında qazıntıya rəhbərlik edən akademiklərdən biri olan David Huberman belə demişdir. İnsanlar məndən bu sirli hekayə haqqında soruşanda nə cavab verəcəyimi bilmirəm. Digər tərəfdən, vicdanlı bir alim kimi burada nə baş verdiyini dəqiq bildiyimi deyə bilmərəm. Həqiqətən də çox qəribə səs-küy qeydə alındı. Sonra partlayış oldu. Bir neçə gün sonra eyni dərinlikdə belə bir şey tapılmadı. Həqiqət nə qədər gizlədilməyə çalışılsa da, bu sözlər qismən etirafa bənzəyir. Bu yerdə qəribə bir sual yaranır. Əgər ciddi bir problem olmadısa, qazıntı niyə dayandırıldı? Çünki orada baş verən hadisə çox ciddi idi. Qazıntını davam etdirməyə qorxdular. İctimaiyyətə quyunun elmi araşdırma məqsədi ilə qazıldığı bildirilsə də, Sovet hökumətinin quyunu hansı məqsədlərlə qazması hələ də sirr olaraq qalır. Beləcə Kola super dərin quyusu günümüzə qədər aktual olaraq qalmaqdadır. 1997-ci ildə quyu dünyanın ən dərin quyusu kimi Ginnesin rekordlar kitabına daxil edilmişdir. Akademikin dediyi sözlər olmasaydı, bunları şayə adlandırmaq olardı. Amma akademikin dediyi sözlər belə bir hadisənin olduğunu təsdiq edir. Necə deyərlər, od olmayan yerdən tüstü çıxmaz.